Herkese salam. Yemək resepti kanalına xoş gəldiniz. Bu videoda mən farel balığının qızardılmasını sizinlə paylaşacağam. Bunun üçün əvvəlcə təmizlənmiş balığı hissələrə bölürəm. Üzərinə 1 yemək qaşığı duz, yarım çay qaşığı qarı istiot, yarım çay qaşığı qırmızı istiot, 1 yemək qaşığı üzüm sirkəsi əlavə edib qarışdırıram. Hər iki tərəfini una batırıram. Tavaya 60 ml duru yağ əlavə edirəm. Bu şəkildə bir-bir tavaya düzürəm. Bir üzü qızardıqdan sonra digər üzünə çevirirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atıb kanala abunə olmağı unutmayın.